Oktyabrın 3-də ölkəmizin ərazi bütövlüyü uğrunda canından keçmiş, Azərbaycan ordusunun vətən müharibəsində şəhid olmuş hərbi qulluqçusu Cəlalzadə Cəlal Qaryağdı oğlunun il dönümü Bərdə rayonu Mustafa Ağalı kəndində qeyd olunub. Şəhidin il dönümü münasibəti ilə keçirilən tədbirə şəhidin ailə üzvləri, yaxınları, Bərdə rayon icra hakimiyyətinin məsul əməkdaşları, Yeni Azərbaycan Partiyası rayon təşkilatının nümayəndələri və şəhidin hərbiçi döyüş yoldaşları, kənd sakinləri qatılıblar. Əvvəlcə şəhid Cəlalzadə Cəlal Qaryağdı oğlunun kənd qəbirstanlığındakı məzarı ziyarət olunub. Şəhidin xatirəsi anılıb, onun qəhrəmanlığından və vətənpərvərliyindən söz açılıb. Cəlal Cəlalzadə sentyabr ayının 27-si düşmənin törətdiyi təxribata qarşı əks hücuma başlanan vətən müharibəsində Suqovşanda gedən döyüşdə iştirak etmiş və elə orada şəhidlik zirvəsinə ucalmışdır. Mənim oğlum çox qorxmaz idi, çox içidə olan idi. 26-cı günü saat belə 11-12-yə işləmiş olardı. Mən bədiyə getmişdim, bu zəncirlədim ha. Dedim, anan tardasan, dedim, bilsin qadan alım. Dedi, mən də gəlirəm evə, gəlirəm, bədədəsənsə səni də götürürüm. Dedim, o mən maşında gedirəm, səndən qabaq çatacağım, gəl cənəm. Neyse, gəldim evə, elə mən evə çatan kimi gəldi. Girdim evə, qızlara dedim, yemək qızdırın, Cəlal gəlir. Dedim, ay balam, nə yaxşı gəlirsən? Dedi ki, ana, nar yadıq axşam, nar yadıq. Gideceğim. Biraz evde yatıp akşam saat 5'də gitməliyəm. Neyse daha çürək saat 7 uzandı. Gördüm telefonla oynayır. Da ben de olmadım. Dedim qoy dincəlsin. Da çıxdım çölə zada ve de aradan biraz keçmişdə gördüm bu mənim çağırdı. Ana getdi Cabbarı kardeşine. O da gün orta üstüydü da yatmışdı. Səhk dincəlirdiler. Getdi Cabbarı qaldı. Mən gidirəm. Ha, dedim ve qalacaydım. 5'də gidəcəydim. Dedi, yox, yana, gedirəm, orada yatacağım, 5'də oradan gedirəm. Dedim, Cabbarı qaldırdım, dedim, Cabbar dur, Cəlal deyir, mən aparsın, gedirəm. Da bunlar getdilər, heç nə. İndi nə danışıbsa da bilmərəm, qardaşınla danışıb. 26-sı getdi bu, axşamıydı, saat belə 11 zat olardı. Biz de Seyvanda oturmuşduk, qonşumuz da bizə gəlmişdi. Nesil bir söhbət edir, bir önüm zəng gəldi. Zəng gəldi, hə, bir nə deyirsən, acaba, bə sən gitmişdin, gün gitdin, da nə deyir, ayına. Deyiş, nə, Amidə çoxlu maşına, qardaşının oğurla. Bax, mən möhkəm onu tapışırdı, da heç nə. Gecə narahat elə bir təyə yatdım, səhər ilə eşitdim ki, müharibə başlayıb. Elə dua eləyir ya, Allaha yalvara yalvara televizorun qabağında oturmuşam. Neysə, istəyirəm, zəng eləyəm, amma əlimi çəkirəm, telefonda cibimdədir. Qorxuram, deyirəm, indi ağlıma gəlir, qorxuram ki, bax, həqiqi, bax, belə olub fikirim. Dedim, ay Allah, birdən zəng eləyərəm, başı qatışar, nəsə olar. Ürəyimə budamırdı. Bir axşam çağı idi, elə televizorda qalıb gözüm. Neysə, bir anlıq elə bil, birdən elə bil yadıma düşdü ki, ay Allah, nə olardı? Gedərdim, quş olardım, elə göydən uçardım, gedərdim, baxardım, görəydim, bir Cəlalla ayrılar olar. Bu qaynımın yoldaşı gəldi bura. Elə, neysə, elə onun elə bir qardaş oğlu da o tərəfdə idi, o da müharibədə idi. Dedim ki, Zülfiyə, biz Aydın anasının telefonunu mavir, görüm, bir Aydınla danışıb eləyirlər, məlaqələr var. Neysə bu telefonu verdi, neysə arabdan danışdım, deyir ki, nəyə deyir, az qorxma, salamatçılıqdır, yaxşıdırlar, danışmışıq. Sonra gəlin telefonu götdü, mənim telefonumu, Aydınla danışanda, getdi. A, dedim, gəlin burada danışanda, ha, biraz neysə, biraz bir tər oldum, amma gördüm, yox, məndən dandırlar. Cəlal haqqında çox danışmaq olar, Cəlalın uşaqlığı çox şıltaq, həm də eyni zamanda həmişə hərəkətdə olan belə bu vəziyyətdə vətənpərvər bir daima da baxırdın əlində bu uşaq oyuncağı kimi tapança, top, avtomat belə deyirdi ki, mən həmişə döyüşçü olacağım gələcəkdə. Hələ onda
o ağlı kəsmirdi ki, müharibə nədir, uşaqlıq devirlərindən danışıram mən. Sonra da idmanını sevirdi, idmana müəyyən yaşa dolduqca, orta məktəb yaşlarında idmana maraq artdı, idmançı oldu. Müxtəlif yerlərdə, idmanlarda iştirak elədi, müxtəlif yerlər tutdu, medallar da var idmanla bağlı. Sonra Cəlal hərbiyə, yaşı 18 tamam olan sonra hərbiyə getdi, ensaylı hərbi xidmətdə. Xidmət elədi, hərbidə də müəyyən kəşfiyyat işlərinə məşğul olmuşdu. Həmişə deyirdi ki, əmi, biz bu torpaqları alacaq, geçdiniz, biz Qarabağ alacaq. Qarabağ sanki elə bilgən ki, o bu torpaq üzərində, torpaq uğrunda sanki nəfəs torpaqla alırdı ki, biz düşməndə qoymayacaq o. Azərbaycan Respublikasının prezidentinin müvafiq sərəncamı ilə Cəlalzadə Cəlal Qaryağdıoğlu ölümündən sonra vətən uğrunda və su qovuşanın azad olunmasına görə medalları ilə təltif edilmişdir. Cəlal məndən 4 yaş balacaydı. Elə bir ana bala kimi idik. Onu baxçıya elə bir aparıb gətirmək, yəni ki həyatımın ən gözəl anları Cəlalla keçib. Cəlalsız, mənim beynim dərk eləmir ki, Cəlal bu həyatda yoxdur. Cəlal mənim üçün yaşayır. Cəlal həmişə mənə adımla deyə səslənmirdi, tətə deyirdi. Yəni, çox mehriban idi, həddindən artıq. Biraz səbirsiz idi. Nəyisə deyəndə, səsinin tonu qalxanda 5 dəqiqəlik çəkirdi əsəbi. 5 dəqiqədən sonra elə könlümü alırdı ki, elə bilirdim ki, yəni heç o aramızda söz-söhbət olmayıb. Atam 2020-ci ildə dünyasını dəyişəndə çox pis olmuşdum. Çünki atam bizə heç vaxt körlük verməyib. Mən bir övlad kimi indi baxıram valideynlərə. Yəni, mənim atam kimi bəlkə də ata tək-təkdir. Atam öləndən sonra çox pis oldum. Kürəyimi qucaqladı, mənə dedi ki, mən varam. Mən dedim ki, 1000 dənə qardaş olsa da atanın yerini heç kəs verə bilməz. Dedi ki, narahat olma, hər şey yaxşı olacaq. Həqiqətən də yəni, mənə o qədər dəstək oldu ki, mən düzdə az müddət oldu, amma atasızlığı hiss eləmədim. Yəni, özümə qapanmadım, depresiyaya düşmədim. Yəni, o acını yüngül keçirdim Cəlalın sayəsində. Mən bir bacı kimi qardaşımla həmişə qürur duymuşam. İndi də qürur duyuram. Hər zamanda özümü ölənə qədər qürur duyacam.